Sürücülər arasında dayanma durma qaydalarının pozulması gündəlik olaraq ən çox rast gəlinən haldır. Avtomobillərin park edilməsinə icazə verilməyən küçələrdə mütləq bir maşınla qarşılaşırıq. Hətta qadağan nişanının mövcud olduğu ərazilərdə belə park edilmiş avtomobil görə bilərik. Bəzi sürücülər daha da irəli gedərək parkı piyada keçidinin üzərini dar səkini parking zonasına çevirir. Bir qismi də səkinin genişliyindən yararlanaraq maşınını tam şəkildə onun üzərinə çıxarıb park edir. Nəticədə piyada onun hərəkəti üçün nəzərdə tutulan səkidən istifadə edə bilmir və məcbur qalaraq avtomobil yolu ilə gedir. Bu isə qəza riskini yüksəldir. Həmçinin market müəssisə obyektlərin qarşısında park edilmiş maşınların sayı da çoxdur. Bəlli məsələdir ki, işin cəriməsi yenə piyadaların üzərinə düşür. Yaranmış vəziyyətdə insanların ərazidən keçməsi çətinləşdiyi kimi, marketə obyektə daxil olmaları da mümkünsüz hala gəlir. Buna səbəb olan sürücülərin isə məşhur bir iki bəhanəsi var. Bir neçə dəqiqəlik park etmişdim, yaxın ərazidə parking yeri yoxdur, harda saxlayım, deyib işin içindən çıxmaq. Lakin avtomobilini hər gün saatlarla, hətta günlərlə dayanma durma qaydalarına zidd ərazidə saxlayan sürücülər də az deyil. Maraqlıdır, onların bəhanəsi nədir? Qeyd etdiyimiz problemlə bağlı müxtəlif ərazilərdə çəkilmiş onlarla foto və video material Avtosferaza göndərilir. Şikayətini, narazılığını dilə gətirən izləyicilər adi hala çevrilmiş qayda pozuntusundan tükəndiklərini bildirirlər. Belə ki, saytımıza daxil olan fotolarda dayanma durma qaydalarını pozan sürücülər görüntülənib. Qayda pozan avtomobillərdən biri Bakının 8-ci kilometr qəsəbəsində qeydə alınıb. Şəkildən aydın göründüyü kimi 20M768 dövlət nömrə nişanlı Toyota Prius markalı maşın obyektin önünü kəsib. Şikayətçinin iddiasına görə o avtomobilini hər gün təhsil müəssisəsinin qarşısında saxlayaraq məktəblilərin hərəkətinə əngəl olur. Digər foto isə dayama durma qaydalarının mütəmadi pozulduğu ərazi, Əcəmi Naxçıvani küçəsində çəkilib. Belə ki, 90ZP048 dövlət nömrə nişanlı Toyota Land Cruiser markalı və 99OU439 dövlət nömrə nişanlı Toyota Prius markalı avtomobillər piyada səkisini zəbt edərək insanlara çətinlik yaradıblar. Paytaxtın Gülarə Qədirbəyova ilə Qarabağ küçələrinin kəsişməsində çəkilən şəkildə də eyni mənzərəni görürük. Belə ki, 50B001 dövlət nömrə nişanlı BMW markalı avtomobil piyada keçidində park edilib və insanların ondan istifadəsinə əngəl törədib. Son fotoda isə sürücü 99AJ166 dövlət nömrə nişanlı Mitsubishi markalı avtomobilini tam olaraq səkidə saxlayıb. Rəşid Beyfudov küçəsində qeyd alınmış bu mənzərə piyadaların avtomobil yolu ilə hərəkət etməsinə səbəb olub. Qeyd edək ki, dayanma durma qaydalarına pozan sürücülər İnzibati Xətalar Məcəlləsinin 346.1-ci maddəsinə əsasən 20 manat məbləğində cərimə ödəməlidir. Nərmin Əkbər, Avtosferaz. Navimax, sevdikləriniz daim yanınızda.